sülh müqaviləsi hazırlanır. Yəni biləs. O prosesdə Azərbaycan tərəfinin də yəni söz sahibi olması, mən yəni onu məsuliyyətimlə deyirəm ki, məlumatım var ki, bizim rəsmilərdə o proseslərdə var. Bunu gizlətmək lazımdır. Biz məcbur eləyəcək. Ermənistan sülh müqaviləsini imzalayacaq. Çünki orada Rusiyanın imzası var. Zaten biz Ermənistan deyəndə biz birinci Rusiyanı nəzərdə tutmalıyıq ki, bu bütün məsələ Rusiya ilə razılaşdırılır. Rusiya bunu maksimum uzatmağa çalışır. Bu müqavilənin tez bir müddətdə ərsəyə gəlməməsi üçün Rusiya bütün mümkün variantlara əl atır. Ateşkəs pozulması idi, sonra hansısa təxribatlarının olması idi. Amma yeri gəlmişkən Rusiyada bir dənə təxribat oldu. Qarabağ ermənilərinə bu 2-ci Qarabağ savaşında öldürülən ermənilərə abidə ucaldıblar Rusiyanın Samara şəhərində. İndi mən bir şey deyim ki, yəni o Paşinyanın o sərhədlərin delimitasiyası və demarkasiyası məsələsi ilə bağlı səsləndirdiyi fikirlər də elə belə fikirlər deyil. Əslən qalsa Azərbaycan üçün məqbul variantdır. SSR xəritələrinə əsas. İndi deyəcəm. 76-cı ildə deməli SSR Geodeziya komitəsi var idi o vaxtı. O xəritələr hazırlanıb, o xəritələr əsasən Azərbaycan Sovet Sosialist Respublikası ilə Ermənistan Sovet Sosialist Respublikasının xəritələri, sərhədləri orada var. Yəni o xəritə, yəni bu gün də yəni Rusiya Müdafiə Nazirliyinin baş qərargahında var. O xəritələrdə də yəni o xəritəyə əsasən Zaqafqaziya hərbi dairəsi var idi burada. Cənub istiqamətləri qoşunları var idi hansı ki mərkəzi qərargahı Bakıda idi. Mən o məsələləri bilirəm çünki özüm xidmət eləmişəm. Yəni Zaqafqaziya hərbi dairəsinin Azərbaycan üzrə müxbir məntəqəsinin rəisi olmuşam. Yəni 3 respublikada çıxan qəzetin Azərbaycan üzrə yəni çox məsələləri bilirəm. Çox məsələləri bilirəm. Nə mənada deyirəm ki, bəli, sülh müqaviləsi hazırlanır. Sülh müqaviləsi imzalanacaq. Ermənistan buna nə qədər belə deyə də direniş göstərsə də Zəngəzur dəhlizi də olacaq. Çox məsələ. Bu prosesləri geriyə dönüşü yoxdur, Afət xanım. Yalnız irəli. Amma bu gedişatda adətən bir məntəqəyə bir yolla gedirsən, sənə müxtəlif biri, nə bilim, dövlət yol polisi sənə problem yaradır, biri, nə bilim, yerli icra strukturu yaradır, belə də loru dildə desə. İndi Ermənistan da sülh müqaviləsinə məcbur ediləcək. Yəni, bunun başqa yolu yoxdur. Ermənistan əgər bir dövlət kimi bölgədə, regionda qalmasını istəyirsə, onların başqa yolu qalmır. Afət xanım, hörmətli izləyicilər, biləsiniz. Mən bunu dilettant kimi yox, mən bu proseslərin bəzilərini həm məlumatda olduğuma görə, həm də belə deyək də o təhlil etdiyimə görə bilirəm ki, bu olacaq. Özü də çox yaxın aylarda olacaq. Yaxın aylarda bu məsələlər həllini tapacaq. Və bir gündə, yəni bu studiyada ya mən, ya bir qeyri başqası deyəcək ki, bir vaxtlar deyirdik ki, görəsən Ermənistan sülh müqaviləsini imzalayacaq mı? Əlbəttə ki, imzalayacaq. Ermənistanı məcbur edəcəklər. Ermənistanın başqa çıxış yolu yoxdur. Ermənistan Azərbaycanın sərhədlərini tanımalıdır və tanıyacaq. Buna heç kimin şübhəsi olmasın. O ki, qaldı, ay, nə bilim, orada arayıq var, nə bilim. Tarixdə fərq olacaq mı? Oktyabr ayəsindən qalsa hədəflərdir ki, oktyabr ayında. Yox, yox, bu mən sizə bir şey deyim, Afət xanım. Gəlin, biz rəsmilərin əvəzinə, biz təxminlər deyə bilərik ki, ilin sonuna qədər bu prosesdə çox, belə deyək də, dinamik və belə deyək, ağla sığmaz nəticələr olacaq ortalıqda. O sənədlər də sonra elan olunacaq. İndi bilirsiniz ki, deyirlər, oktyabr ayında Moskvada bir görüş planlaşdırılır. Hı. Putin, Əliyev, Paşinyan görüşü planlaşdırılır. Hər şey ola bilər. Yenə də deyirəm ki, yəni ən maraqlısı noyabr ayında olacaq. Nə olacaq noyabr ayında? Noyabr ayında siz keçənlərdə yadına gəlir ki, tarix noyabr ayında icazə verin noyabr ayında inşallah görüşəndə indi sentyabrda, oktyabrda keçir, noyabr ayında görüşəndə deyəcəm, Afət xanım yanınızda gəlir, mən sentyabrda demişdim ki, noyabr ayında çox şeylər olacaq. Mən inanıram ki, Azərbaycanın ziyanına nəsə olmayacaq. Əlbəttə ki, Azərbaycanın xeyrinə. Yox, bilirsiniz necədir? Azərbaycanın xeyrinə olmalıdır. Zaten başa düşün, bizim oğullarımız canlarını elə-belə qurban verdilər. Başa düşmürəm, biz kimə görə qurban vermişik? Bu torpağa görə, bu qeyrətə görə, bu namusa görə vermişik. Bu onun da nəticəsi noyabr, maksimum dekabrın əvvəllərində inşallah 2022-ci il öncəsi biz tamam fərqli bir regionun, fərqli bir sənədin ortalıqda olmasına şahid olacaq.
Yeri gelmişken bir məsələni də dəqiqləşdirim artıq sosial şəbəkələrdə, ayrı-ayrı media qurumlarında bu cür fikirlər səslənir ki, Türkiyə ilə Azərbaycanın hərbi sferada əməkdaşlığının dərinləşməsi, elə bilirsiniz ki, Şuşa bəyannaməsindən ötən 3 ay ərzində biz gördük necə intensiv həm təlimlər, həm görüşlər, həm də Türkiyənin 4 generalının xüsusi komandanlığa təyin olunması və bütün bunlar artıq baş verdi və sürətli baş verdi, intensiv şəkildə baş verdi və belə fikirlər ortaya çıxdı ki, Xankəndi və Azərbaycanın hal-hazırda nəzarətində olmayan digər ərazilərimiz, bir neçə ərazimiz ən əsasda Xankəndi yaxın vaxtlarda azad olması üçün hərbi əməliyyatlara başlanacaq Türkiyə ilə birgə. Bu informasiyalar da var ki, Xankəndini də özümüzə qaytarırıq çox yaxın bir zamanda. Mən sizə bir şey deyim də. Bayaq verilişin əvvəlində də dedim, Afət xanım, siz neçə illərdir o mətbuat sahəsində külün döyürsünüz, düzdür. Yəni siz yadınıza gəlir ki, elə bir şey olmuşdu ki, eyni vaxtda 4 yəni, beynəlxalq təlim keçirilsin. Hələ mən dünənki Dövlət Sərhəd Xidmətinin Xəzər dənizində keçirdiyi təlimləri demirəm. Yəni o terrorizmə qarşı, yəni o ən yüksək texnologiyalar, texnikalar özünüz gördünüz də, yəni orada həm şəkillər vardı, həm video vardı. 5 təlim Azərbaycan Silahlı Qüvvələrinin tarixində mən elə bir vaxt yadıma gəlmir. Baxın, görün, mən həm SSRİ dönəmində xidmət keçmişəm, həm müstəqil Azərbaycan dönəmində, yəni birinci gündən bugünə qədər şükürlər olsun ki, Allahın verdiyi o ömrün yaşadığım günlərdə yadıma gəlmir ki, eyni vaxtda Bakıda, Laçında, Konyada və yaxud da başqa bir ərazidə Azərbaycan, yəni bu qədər təlimlərə cəlb olunsun. Şuşa bəyannaməsinin, mən demişdim, Şuşa bəyannaməsinin realizə olunmasını indi bizim rəhbərlik, hərbi rəhbərlik Ankaradan geri döndü. Yaxın aylarda siz, belə deyək, hərbiçilərin başını qaşımağa vaxtı olmayacaq. Təlim ardınca, bu təlim elə istər hərbi təhsil sahəsində olsun, İstər bizim hərbi dəniz qüvvələri olsun, mən yeri gəlmişəm onu demişdim və artıq çox şükürlər olsun ki, o Xəzərlə bağlı çox maraqlı proseslər olacaq. Elə bizim Xəzərlə bağlı qardaş Türkiyənin də hərbi dəniz qüvvələrinin formalaşdırılmasında biz yaxından iştirakının şahidi olacaq. Biz təkcə quru ilə kifayətlənməyəcəyik. Bizə eyni zamanda elə hərbi hava qüvvələrinin komandanı Müdafiə Nazirinin müavini hörmətli Ramiz Tahirov belə getməmişdi nazirlə. Yəni, yeri gəlmişdən nazir orada müzakirə olunan məsələni öz müavininə də çatdıra biləcəkdir. Orada birbaşa birinci şəxsin iştirak etməsi, başqa yerə rəisi, müdafiə naziri, üçlüyü orada idi. Başa düşürsünüz. Ona görə, yəni mən maraqlı proseslər noyabr və dekabr ayına inşallah köklənək. Necə deyirlər, Tanrı Azərbaycan ordusunu, Azərbaycan xalqını qorusun. Deyirsiniz, tamam fərqli bir dönəmi yaşayırıq. Nədənsə hərdən biz sosial şəbəkəni oxuyanda Afət xan biraz mənim belə o belə deyildi. Tüklərim biz olur ki, bizim bəzi dostlarımız niyə belə pesimist? Niyə biz nə isə deyəndə onlar ehtiyat edirlər ki, bunlar desən Azərbaycanla Rusiyanın arasını vuracaqlar, Azərbaycanla İranın arasını vuracaqlar. Qardaş, bizim heç bir məqsədimiz yoxdur. Nə Rusiya ilə aramızı vurmağa, nə İranla. Vallahi o bir ömürdür deyir insana verilib Allah Taala tərəfindən yaradan tərəfindən. Ona görə də onu belə yaşamaq lazımdır ki, belə deyildi. Sonrakı nəsil heç olmasa belə deyir. Bizə rəhmət oxutursun, rəhmət oxusunlar. Ona görə mən hesab eləyirəm ki, Azərbaycan xalqı özünü qürurlu xalq kimi aparmalıdır. Bütün çətinliklər, problemləri sözsüz ki, bu həyatdır. Həyat mübarizədir. Mübarizə aparmaq üçün də dostla da dostluq eləməlisən, düşmənlə də düşmənçiliyi eləməlisən, düşmənivi də ram eləməlisən və o başa düşməlidir ki, sənin məqsədin, məramın nədən ibarət. Və bir məsələni də istəyirəm sizdən bölüşək. Əsən qalsa, xüsusi komandanlığa 4 generalın təyinatı, bu bizim ordumuza nə verəcək, bu həm də hansı mesajı? Siz bayaq o məsələyə toxundunuz, mən çalışdım, onun üstündən keçirəm. Əsən qalsa, Afət xanım, Türkiyə Azərbaycanda burada müstəqilliyimiz yaranan gündən ən yüksək səviyyədə təmsil olunur. İndi bizim hörmətli dostlarımızdan biri bunu bir az fərqli formada təqdim elədi ki, 4 general bura təyin olunub. Avqust ayında Türkiyədə hər il, yəni yüksək əskəri şura deyirlər onlarda, yüksək əskəri şura keçirildi. Sarıcıoğulları, Bəxtiyar Paşa, sonra Abdullahdır da, Səbir Əmrəsi, Abdullah və o digər iki generallar Türkiyə yüksək əskəri şurasında burada fəaliyyətləri orada təsdiq olundu ki, Bəxtiyar Paşa məşğul olacaq,
belə deyək, quru qoşunları ilə Abdullah Paşa məşğul olacaq, xüsusi təyinatlılarla digər bir paşamız məşğul olacaq, digər sahə ilə bir də hərbi ataşı. Mən yenə də deyirəm, mən de, bəzi dostlarımızı da biraz çıxılmaz vəziyyətdə saxlamaq istəmirəm. Bu məlumatı gördük, heç Müdafiə Naziri reaksiya vermədi. Əvvəla burada heç bir dörd təyinat olmuyor. Onlar burada idilər, Bakıda idilər. Sadəcə onların görəvi... Dəqiqləşdi, təyinatları dəqiqləşdi. Bəli, bu hüquqi dövlətdir, Afət xanım. Onlar burada ezamiyyətdədirlər. Onlar Azərbaycan Azərbaycan Respublikasında Türkiyə Silahlı Qüvvələrinin nümayəndələri kimi görevdədirlər. Yəni vəzifə başındadırlar. Allah göstərməsin, sabah başlarına bir iş gələcəyi təqdirdə adama sual verərlər ki, o orada nə edirdi? Hüquqi tərəfi var da məsələn. İndi bizim bəzi dostlarımız bunu sensasiya xatirinə 4 general bura təyin olundu və hamı da kənardan baxıb görəsən bu 4 general qoşundan mı gəlir? 4 general burada idilər. Sadəcə olaraq onlar vəzifələrini artıq konkret olaraq istiqamətlərini bildilər. Bəxtiyar Paşa bu işlə məşğul olacaq, digər paşamız bu işlə məşğul olacaq. Bu idi. Bilirsiniz, bu 2x2 mən indi bunu məsələnin içində olduğuma görə bir aydınlıq gətirdim. Ona görə də hörmətli tamaşaçılar bağışlasınlar. Yəni mən ola bilsin kiminsə kimsə fikirləşə bilər ki, xətinə də reallıq bundan ibarətdir ki, bu paşalarımız Azərbaycanla var idi, bu növbəti dönəmlərdə də onlar burada fəaliyyətlərini davam etdirəcəklər.